başqa gəlirim yoxdur. Mənim ünvanlı dövlət sosial yardımına ehtiyacım var. Prezidentimiz tərəfindən ayrılan sosial yardımı mən ala bilmirəm. İmtina verilir. Hansı ki mənim şəraitim budur. Başqa bir yerdən gəlirim yoxdur. Kanalımıza Xaçmaz rayon sakini Ceyhun Nəbiyev müraciət edərək bildirir ki, iki uşaq atası olaraq ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət etdiyini, lakin hər dəfəsində imtina cavabı verildiyini deyir. Şikayetçi bu dəfə onun şikayetinə baxılmayacağı təqdirdə yuxarı distansiyalara müraciət edəcəyini qeyd edir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun işinə obyektiv baxılmasını xahiş edir. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Mən Nəbiyev Ceyhun Bəkəs oğlu, Xaçmaz rayon Xaçbolov kəndində yaşayıram. Ünvanlı dövlət sosial yardım üçün müraciət eləmişəm. Müraciətlərimə baxmayaraq, hər dəfə imtina verilir. Mənim iki övladım var, ailəm, özüm. Başqa rəsmi iş yerim yoxdur, başqa gəlirim yoxdur. Mənim ünvanlı dövlət sosial yardımına ehtiyacım var. Prezidentimiz tərəfindən ayrılan sosial yardımı mən ala bilmirəm. İmtina verilir. Hansı ki mənim şəraitim budur, başqa bir yerdən gəlirim yoxdur. Xahiş edirəm, bu barədə köməkli göstərsin. İşçi yenə də müraciət eləsəm, imtina verilsəm, məcburam ki, Mehriban xanıma məktub yazın. Məsələyə aydınlıq gətirmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun Departament Müdürü Rəşad Mehdili ilə əlaqə saxladıq. Onun sözlərinə görə, Xaçmaz rayon sakini Ceyhun Nəbiyev ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciətinə əsasən, ailənin yaşadığı ünvanda maddi məişət şəraitinin müayinəsi həyata keçirilib və məlum olub ki, həmin şəxs ailə gəlirlərini düzgün qeyd etməyib və bu səbəbdən də ona imtina cavabı verilib. Vətəndaş növbəti dəfə ərizə bəyannamədə məlumatı düzgün qaydada qeyd edib göndərərsə, ailənin sosial yardım almaq hüququnun olub-olmadığına baxılacaq deyə Rəşad Mehdili bildirib.